Bu gün hədəf kurslarının 24 sentyabr tarixli 9-cı sinif buraxılış sınaq imtahanı suallarının izahına baxacağıq. Baxırıq sual 1-ə. A bölünsün B bərabərdir 2 bölünsün 3 olarsa, ƏKOB AB vurulsun ƏBOB AB ifadəsinin ən kiçik qiymətini tapın. Əlbəttə biz əzbər bilməliyik ki, ƏKOB AB vurulsun ƏBOB AB verilmiş ədədlərin hasilinə bərabər olmalıdır. Yəni A vurulsun B-yə. Biz də burada A-ya 2, B-yə isə 3 uyğundur. Yəni burada A 2k-dır, B isə 3k-dır. Verilmiş düstura əsasən burada yazacağıq ki, a(b+ab) = a(b-b) bərabərdir a(b)n əvəzinə 2k və 3k. Olacaq 6k-nın kvadratı. Bizdə hasilin ən kiçik qiymətini istəyir. Ona görə biz k-ya ən kiçik natural ədədi, yəni 1 verəcək. Olacaq 6*1-in kvadratı. Yəni 6*1 6. Cavab oldu B variantı. Və xırda sual ki Bir nöqtədə kəsişən iki düz xəttin əmələ gətirdiyi bucaqlardan biri digərindən 2 dəfə böyükdür. Kiçik bucağı tapın. İki kəsişən düz xətt qeyd edirik. Bizə qeyd olunub ki, bu zaman alınan bucaqlardan biri digərindən 2 dəfə böyükdür. Yəni əgər bu bucaq x-dirsə, onda digər ondan 2 dəfə böyük olduğuna görə 2x olacaq. İsə görürük ki, bu bucaqlar qonşu bucaqlardır. Bilirik ki, qonşu bucaqların cəmi 180 dərəcədir. Yəni x -də + 2x = 180 dərəcə. Alırıq 3x = 180 dərəcəyə, x də bərabərdir 180 bölünsün 3, yəni 60 dərəcə. 2x olacaq 2 vurulsun 60, yəni 120 dərəcə. Deməli verilmiş bucaqlar 60 və 120 dərəcədir. Amma bizdə şərtdə kiçik bucaq istəyir. Bu isə 60 dərəcə, yəni D variantıdır. Baxırıq sual 3-ə. M-in hansı ən kiçik natural qiymətində bu kəsr düzgün kəsr olar? Bilirik ki, kəsrin düzgün kəsr olması üçün məxrəci surətindən böyük olmalıdır. Yəni burada 2m + 1 > m + 2 olacaq. m-ləri bir tərəfə, ədədləri bir tərəfə yığaq. Olacaq 2m - m > 2 - 1-dən. Aldıq ki, m > 1-dən. 1-dən böyük ədədlər 2, 3 və s.dir. Biz də bunlardan ən kiçiyini istəyirik. Ən kiçiyi 2-dir. Bu isə D variantıdır. Baxırıq sual 4-ə. Əkb 15 12 * Əbop 15 12 hasilini tapın. Biz isə bilirik ki Verilmiş ədədlərin əkkv və əbobunun hasili həmin ədədlərin hasilinə bərabərdir. Yəni burada cavab 15 * 12, yəni 180 olacaq. Bu isə D variantıdır. Baxırıq sual 35-əm. Bucağa qonşu olan iki bucağın cəmi 60 dərəcədir. Verilən bucağı tapın. İlk öncə bucağı çəkək. Bizdə qeyd olunub ki, bu bucağa qonşu olan iki bucaq. Qonşu bucaqları qeyd edək. Belə ki, burada birinci qonşu bucaq bura, İkinci qonşu bucaq da buradır. Bu bucaqları alfa ilə işarə edək. Fikir veririk, bu bucaqlar qarşılıqlı bucaqlardır. Qarşıqlı bucaqlar bərabərdir. Yəni əgər bu bucaq alfa-dsa, digər bucaq da alfa olacaq. Verilmiş bucağı isə x ilə işarə edək. Bizə qeyd olunub ki, qonşu olan iki bucağın cəmi 60-dır. Yəni bu alfaların cəmi 60-dır. Alırıq alfa + alfa = 60 dərəcə. Yəni 2 alfa = 60 -a. Buradan alfa alınır 60 bölünsün 2 30 dərəcə. Biz isə görürük ki, burada alfa və x qonşu bucaqlardır. Qonşu bucaqların cəmi isə 180 dərəcədir. Yəni alfa + x = 180 dərəcə. Biz alfanı 30 tapdıq. Onda x-i tapmaq istəyiriksə 180-dan 30-u çıxacağıq. Bu isə deyəcək x = 180 - 30, yəni 150 dərəcə. Yəni C variantı. Baxırıq sual 36-ya. 3a = 7b = 10c olarsa, a, b və c natural ədədlərini müqayis edin. Bizdə qeyd olunub 3, 7 və 10 ədədləri. Verilmiş ədədlərin əkobunu tapaq. Belə ki, əkob 3, 7, 10. Verilmiş ədədlərin hasilinə bərabər olacaq. Yəni 3 * 7 * 10. Bu isə digə 210. Deməli, biz bu bərabərliyi 210-a bərabərlədik. Yəni 3a = 7b = 10c = 210. -a. Buradan alırıq ki 3a = 210a də bərabərdir 210 bölünsün 3, yəni 70. 7b = 210, -a. b də bərabərdir 210 bölünsün 7, yəni 30. 10c = 210, c də bərabərdir 210 bölünsün 10, yəni 21. A, B, C-nin qiymətlərini tapdıq. Bu ədədlərdən ən kiçik C-dir. Daha sonra B və A Bu isə A variantıdır. Baxırıq sual 37-yəm. A və B düz xətləri A nöqtəsində kəsişir. Alfa bucağını tapın. Fikir veririk ki, burada x + 30 dərəcəli 2x çıxılsın 20 dərəcəli bucaqla qarşılıqlı bucaqlardır. Biz isə bilirik ki, qarşılıqlı bucaqlar bərabərdir. Yəni alırıq ki, x + 30 dərəcə = 2x - 20 dərəcə. X-ləri bir tərəfə, ədədləri bir tərəfə yığaq olacaq. 30 + 20 = 2x - x. -an. Yəni x = 50 dərəcəyə. Onda x + 30 dərəcəlik bucaq olacaq 50 + 30, yəni 80 dərəcə. Deməli, bu bucaq oldu 80 dərəcə. Bizə fikir verir ki, 80 dərəcəlik bucaqla alfa bucağı qonşu bucaqdır. Həmçinin bilir ki, qonşu bucaqların cəmi 180 dərəcədir. Yəni 80 + alfa bərabər də 180 dərəcəyə. Burdan alırıq ki, alfa = 180 - 80, yəni 100 dərəcə. Bu isə E variantıdır. Baxırıq sual 38-ə. Ədədlərdən hansı iki ardıcıl natural ədədin cəmi ola bilməz? Birinci ədədimiz olsun n. İkinci ədədimiz ardıcıl natural ədəd olduğuna görə 1 vahid artıq olacaq. Yəni n+1 olacaq. Bu ədədlərin cəmi olacaq n+n+1, yəni 2n+1. Biz burada n-ə tək qiymət verək. n olsun 1. Onda alırıq 2n + 1 = 2 * 1 + 1-ə, yəni 3-ə. İndi isə n-ə cüt qiymət verək. Olsun 2. Olacaq 2 * 2 + 1. Bu isə 5. Fikir veririk, biz n-ə tək qiymət verəndə də, cüt qiymət verəndə də alınan ədəd, alınan cəm tək ədəd olur. Deməli bu cəm ancaq tək ədəd ola bilər. A variantı ola bilər, B variantı ola bilər, D ola bilər, E ola bilər. Amma C ola bilməz, çünki C variantındakı ədəd cüt ədəddir. Bizdə isə cəm yalnız tək ədədlə alınır. Deməli cavab C variantıdır. Baxarıq sual 39-a. XY-nin YX-i bərabər 72 olarsa, XY hasilini tap. Burada birinci ədəddə Y təklik, X onluqdur. Ona görə bu ifadə olacaq 10X + Y. İkinci ədəddə isə X təklik, Y onluqdur. Olacaq 10Y + X. Tərk alınır 72. Mötərizəni açaq. Olacaq 10x + y - 10y - x. Çünki 1 - 1 müsbət mənfidir. Bərabərdir 72. 10x - x, x = 9x, y - 10y edir -9y. Fikir veririk, burada 9 ortaqdır. Mötərizə xaricinə çıxardırıq. Oluruq 9 * (x - y) = 72. Hər tərəfi 9-a böldükdə alırıq ki, 72 bölünsün 9 = 8. Fərqi 9-8 olan ədədlər isə 9 və 1-dir. Bizdə isə bu ədədlərin hasilini istirdi, yəni 9*1=9. Bu isə A variantıdır. Baxırıq sual 40-a. Səftdəki oğlanların sayı qızların sayının 1/4-i qədərdir. Səftdəki şagirdlərin hansı hissəsi oğlandır? Qızların sayı olsun x. Oğlanlar qızların sayının 1/4-ü olduğuna görə olacaq 1/4x. Onda ümmi şagirdlərin sayı olacaq x/4*x olacaq 4/5x. Bizdən isə şu soruşur ki, şagirdlərin hansı hissəsi oğlandı? Yəni tapacağıq ki, oğlanlar bütün şagirdlərin hansı hissəsidir. Bunun üçün oğlanların sayını böləcək bütün şagirdlərin sayını, yəni 4/5x-a. Burada x-lar və 4-lər ixtisar gedir. Qalır 1/5. Bu isə B variantıdır. Baxırıq sual 41. -ə. A natural ədədinə 12-yə bölündükdə qalıqda 7 alınır. A ədədinin 6-ya bölünməsindən alınan qalığı tapın. Fikir veririk, bizdən natamam qismət verilmir. Ona görə də natamam qisməti özümüzdən ədəd verək. Olsun 1. Onda bu düstur əsasən alacağıq ki, A = 12 * 1 + 7. Yəni 19. A-nı tapdıq 19. Bizdə isə bu ədədin 6-ya bölünməsindən alınan qalığı istəyir. Yəni 19 bölünsün 6. Bu isədir 3 qalıq 1. Yəni C variantı. Baxırıq sual 40-a. 20-35 parçasında 30 ədədi ilə qarşılıqlı sadə olan ədədlərin sayını tapın. Ümumiyyətlə biz bilməliyik ki, əgər mötərizə qapalıdırsa, bu zaman verilmiş ədədlər də götürəcək. Yəni 20 və 35 ədədləri də baralığa daxil olacaq. Baralıqdakı bütün ədədləri qeyd edək. Ədədləri qeyd etdik. Bir-bir verilmiş ədədlərə baxaq. 20, 20 və 30 hər ikisi 2-yə bölünür. Yəni qarşılıqlı sadə ola bilməz. 21 və 30 hər ikisi 3-ə bölünür. Deməli 21 olmaz. 22 və 30 hər ikisi 2-yə bölünür. 23-ü götürə bilərik. 24 və 30 hər ikisi 2-yə bölünür. 25 və 30 hər ikisi 5-ə bölünür. 26 ilə 30 hər ikisi 2-yə bölünür. 27 ilə 30 hər ikisi 3-ə bölünür. 28 ilə 30 hər ikisi 2-yə bölünür. 29-u götürəcəyik. 30 özü ilə qarşılıqlı sadə ola bilməz. 31-i götürük. 30 32 hər ikisi 2-yə bölünür. 33 və 30 hər ikisi 3-ə bölünür. 34 və 30 hər ikisi 2-yə bölünür. 35 və 30 hər ikisi 5-ə bölünür. Deməli, ədədlərimiz 21, 29 və 31-dir. Biz də isə bunların sayını istəyirdi, sayı 3 ədəd. Yəni B variantıdır. Axırıq sual 43-ə. Usta 2 gündə 20 detal, köməkçisi isə 1 gündə 15 detal hazırlaya bilir. Onlar birlikdə işləyərək 75 detalı neçə gündə hazırlayarlar? Qeyd olunub ki Usta iki gündə 20 detal hazırlayır. Əgər 2 gündə 20 detal hazırlayırsa, deməli 1 gündə 20 bölünsün 2, yəni 10 detal hazırlayır. Köməkçi isə bir gündə 15 detal hazırlayır. Fikir verək, bir gündə usta və köməkçi birlikdə 25 detal hazırlaya bilirlər. Bizdə isə ümumilikdə 75 detal hazırlayıb deyir. Deməli, 75 detalı hazırlamaq üçün 75-i 25-ə böləcək alınacaq 3. Deməli 75 detallı hazırlamaq üçün onlara 3 üç gün lazımdır. Bu isə E variantıdır. Axırıq sual 44-dür. Şəkildə A və B parallel olarsa, X bucağının dərəcə ölçüsünü tapın. Bu tip şəkillərdə həmişə bucaqlara fikir verəcək. Fikir veririk ki, buradakı 20 üçbucağı sağ tərəfə baxır və 20 bucaq sağ tərəfə baxır. Bu tip şəkillərdə həmişə sağ tərəfə baxan bucaqları toplayıb bərabərləşdirəcək sol tərəfə baxan bucaqların cəminə Sağ tərəfə baxanlar 20 + x və 20-dir. Bunların cəmini bərabər edəcək sol tərəfə baxan bucaqların cəminə, yəni 15 + 2x-a. Alınır 40 + x = 15 + 2x-a. Buradan alırıq 2x - x = 40 - 15-ə. Yəni x = 25 dərəcəyə. Bu isə C variantıdır. Baxırıq sual 45-ə. Ən kiçik 3 rəqəmli sadə ədəd ilə ən kiçik 3 rəqəmli mürəkkəb ədədin cəmini tapın. Ən kiçik 3 rəqəmli sadə ədəd bizdə 101-dir. Ən kiçik 3 rəqəmli mürəkkəb ədəd isə 100-dür. Bunların cəmi edir 201. Yəni E variantı. Baxırıq sual 46-ya. İki natural ədədin cəmi 19-dur. Bu ədədlərin hasili ən çoxu nəçə ola bilər? Cəmi 19 olan ədədlər 1, 18, 2, 17, 3, 16 və s.-dir. Bizdə isə hasilinin hasilə ən çox nəçi ola bilər deyir. Hasilin ən böyük qiymət alması üçün verilmiş ədədlər bir-birindən maksimum dərəcədə yaxın olmalıdır. Bir-birinə yaxın iki ədədin cəmi 19 isə bu ədədlər 9 və 10 olacaq. Bunların hasili isə 9 vurulsun 10 90-dır. Deməli cavab oldu 90. Baxırıq sual 47-yə. 4 ardıcıl cüt ədədin cəmi 28-ə bərabərdir. Bu ədədlərdən böyüğünü tapın. Birinci ədədimiz olsun n İkinci ədədimiz ardıcıl cüt ədəd dediyinə görə olacaq n+2. Üçüncüsü isə ikincisindən 2 vahid çox olacaq. Yəni n+2+2, yəni n+4. Dörd. Dördüncü ədəd isə üçüncüdən 2 vahid çox olacaq. Yəni n+4+2. Bu isədir n+6. Bizdə isə şərtdə bu 4 ədədin cəminin 28 olduğu qeyd olunub. Deməli bu 4 ədədin cəmini tapmalıyıq. n+n+2 3^n * 4^n * n^6 = 28-ə. n, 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 n 4, 4 ədədə olduğuna görə 4n. 2, 4 və 6 edir 12. Deməli 4n^12 = 28-ə. 4n = 28 - 12, yəni 16-ya. n də bərabərdir 16 / 4, 4-ə. Deməli verilmiş ədədlər 4, 6, 8 və 10-dur. Biz də isə bunlardan ən böyüğünü istəyirdik, yəni 10-u. Cavab oldu 10. Baxırıq sual 48-ə. Cəmlənin 9-un mislini tapın. Fikir veririk, verilmiş kəsrlərin məxrəclərini. Biz 3-ü 1*3, 15-i 3*5, 35-i 5*7, 63-ü isə 7*9 kimi yaza bilərik. Fikir veririk ki, məxrəcdəki ədədlərin fərqi hamsında 2-dir. Belə olduqda hər zaman birinci kəsrdən birinci hissəni, sonuncu kəsrdən isə sonuncu hissəni götürürük və bir-birindən çıxırıq. Yəni 1 - 9/1. Daha sonra vururuq məxrəclərdəki rəqəmlərin fərqinin tərsinə. Fərq 2-dir, tərsi olacaq 1/2. Olur 1 - 9/1 = 2/1. 1-dən 9/1-i çıxdıqda 9-da 8. 1/2-ə vurduqda isə 2 ilə 8 ixtisar gedəcək, olacaq 9-da 4. Deməli cavab 9-da 4-dür. Amma bizdən bu cəmin 9 mislini istəyirdi. Yəni verilmiş bu kəsri 9-a vuracaq. 9-lar ixtisar gedəcək, qalacaq 4. Beləliklə cavab oldu 4. Baxırıq sual 49-a. Bizdən bu cəmi hesablayındır. İlk öncə A və B-ni tapaq. A = 1 dövrdə 7. Bu isə bərabər olacaq 1 tam 9-da 7-yə. Düzgün olmayan kəsri çevirdikdə çevirdikdə alır ki, məxrəci 9 qalıb, surətdə 1 * 9 + 7 Yəni alırıq 9da 16. B-yə baxırıq, B də olacaq 1 dövrdə 5. Yəni 1 tam 9da 5. Bu isə deyicək, məxrəc 9 olaraq qalır, sürət də 1 * 9 + 5. Yəni 9da 14. Bu ifadəni də yerinə yazaq. Olacaq 16 bölünsün A-nın əvəzinə yazırıq 9da 6. üstəgəl 14 bölünsün B-nin əvəzinə yazırıq 9da 14. Fikir verik, 16 və 14 ixtisar gedir. 9-lar sürətə qalxır. Olur 9 + 9 = 18. Deməli cavab olacaq 18. Baxırıq sual 50. Hesabla endir. 4/3 + 6/5 * 3. İlk öncə əməl sırasına görə birinci mötərizənin içərisini həll etməliyik. Yəni 4/3 + 6/5-i. 4 və 6 məxrəclərə məxrəcə gətirməlik. 4 və 6 Onların ən köbə olacaq 12. Deməli, ortaq məxrəc olacaq 12. 12-ni 4-ə bölükdə 3, 6-ya bölükdə 2 alınır. Olacaq sürət də 3 vurulsun 3 + 5 vurulsun 2. Bu isə bərabərdir 12-də 9 + 10, yəni 12-də 19. Daha sonra isə hasilə baxacağıq. Yəni 12-də 19-u vuracağıq 3-ə. 3 və 12 ixtisar gedəcək, qalacaq 4-də 19. Bu isə edir 4 tam 4/3, yəni 4 tam 75%. Baxırıq sual 51-ə. İlk öncə 1-ci varianta baxaq. Burada AB düz xəttinin açılışını yazırıq. Yazacağıq 10A + B. Sağ tərəfsə olduğu kimi qalacaq 5A + 16B. A-ları bir tərəfə, B-ləri bir tərəfə yığaq. Olacaq 10A - 5A = 16B - B. -yə. Yəni 5a = 15b-yə. Hər tərəfi 5-ə böldükdə alacağıq. a = 3b-yə. Bu isə C variantıdır. Deməli 1-ə C uyğundur. Eyni qaydayla ikincisini də yazırıq. ab-nin açılışının əvəzinə yazacağıq 10a + b. Sağ tərəf olduğu kimi qalır, yəni 9a + 8b. A-lar bir tərəfə, b-lər bir tərəfə olur. 10 açılışın 9a = 8b - xılın b-yə. Yəni a = 7b-yə. Bu isə A variantıdır. Eyni qaydayla üçə həll edək. Buradan da alırıq ki, 10a + b bərabərdir sağ tərəf olduğu kimi qalır, yəni 4a + 7b-yə. Bu olar 10a - 4a = 7b - b-yə. Yəni 6a = 6b-yə. Hər tərəfi 6-ya ixtisar etdikdə alırıq a = b-yə. Yəni 3-ə də D variantı uyğundur. Beləliklə 1c 2a 3d-dir. Baxırıq sual 52-ni. AE 80 sm olarsa BD-ni tapın. Bizdə şərtdə qeyd olunub ki, burada AE parçası 80-dir. AE 80, BE isə 70-dir. Deməli biz AB parçasını tapmaq istəyiriksə 80-dən 70-i çıxacağıq. Olacaq 10. AB 10-dur. A-dan D-yə qədər məsafə isə 30-dur. Deməli biz BD-ni tapmaq istəyiriksə 30-dan 10-u çıxacağıq. Beləliklə burada BD 20 sm olacaq. Deməli cavab 20-dir. Və ya biz bunu belə də həll edə bilərdik. Belə ki, qeyd olunub ki, A-yı 80 sm-dir. A-də 30-dusa, deməli burada D-y parçası 80-dən 30 yəni 50 sm-dir. Bizə fikir verilir ki, B-dən Y-yə qədər olan məsafə 70-dir. Amma D-dən Y-yə qədər olan məsafə isə 50-dir. Deməli, BD-ni tapmaq istəyiriksə, 70-dən 50-ni çıxacağıq. Bu isə olacaq 20. Baxırıq sual 53-ə. Açılsın B və a < 1 və b / 1 qarşılıqlı sadə ədədlərdir. Bu kəsri tənasıbə verib ab hasilin qiymətini tapın. Əgər a < b və b / d dursa a < 1 və b / 1 qarşılıqlı sadədirsə, onda 15 və 21 də qarşılıqlı sadə olmalıdır. Amma 15 və 21 qarşılıqlı sadə deyil. Deməli onları ixtisar etməlik. Hər ikisini də 3-ə bölək. 3-ü ixtisar etdikdə alırıq 5, 3-ü ixtisar etdikdə alırıq 7. Alınır 7 də 5. 7 və 5 qarşılıqlı sadə ədədlərdir.

Baxırıq sual 54-ə. 1/4 hissəsi ilə 1/3 hissəsinin cəmi 21 olan ədədi tapın. Ədədimiz olsun x. 1/4 və 1/3 hissəsi dedikdə 1/4x və 1/3x nəzərdə tutulur. Biz də isə qeyd olunur ki, bunların cəmi 21-ə bərabərdir. 1/4 + 1/3. Ortak məxrəcə gətiririk. Ortak məxrəci olur 12. 4-ə bölündükdə 3, 3-ə bölündükdə 4. 3 və 4-ün cəmini tapırıq. Olur 12-də 7 x = 21-ə. x-ı tapmaq üçün biz 21-i 12-də 7-yə bölürük. Bölmədən hər zaman vurmaya keçirik. Olur 21 vurulsun ikinci ədədin tərsi, yəni 7-də 12. 7-yə açar getdikdə alınır 3 vurulsun 12, 36. Deməli verilmiş ədəd 36 imiş. Cavab 36. Baxırıq sual 55-ə. 5 üstdə k / 2 vurulsun 9 ədədinin natural bölənlər sayını tapın. Natural bölənlərin sayını tapmaq üçün ilk öncə verilmiş ədədləri sadə vuruqların hasil şəklində göstərməliyik. Burada isə 9 sadə deyil. Ona görə biz 9-un əvəzinə yazacağıq 3 kvadratı. Natural bölənlərin sayını tapanda yalnız qüvvətlərə baxılır. Yəni biz burada k üstə 2 və 2-yə baxacağıq. Natural bölənlərin sayını tapmaq üçün qüvvətlərin üzərinə ayrı-ayrılıqda 1 gəlib, daha sonra onların hasilinə baxılır. Bizə isə qeyd olunub ki, natural bölənlərin sayı 30dur. Deməli k + 3 vurulsun 3 bərabərdir 30-a. Deməli k + 3 bərabərdir 30 / 3-ə, yəni 10-a. k da bərabərdir 10 - 3, yəni 7. Bizdən də k-nı istirdilər, k-nı 7 tapdıq. Testimiz bitdi.